Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə Şəkidə Lütfəli Abdullayevin xatirə gecəsi keçirilib. Tədbirdə Lütfəli Abdullayevin qohumları, dostları, nazirliyin nümayəndələri və eləcə də Lütfəli sevərlər iştirak edib. Çıxış edənlər onun həyat və yaradıcılığından, Azərbaycan Dövlət Musiqili Komediya Teatrındakı rolundan, xalqa bol-bol gülüş bəxş edən tamaşalarından, onunla olan xatirələrindən bəhs ediblər. Çox xoşdur. Ona görə ki, 37 ildir ki, bizim aramızda Lütfəli Abdullayev yoxdur. Birinci dəfədir Şəkidə belə təqbir baş verib. Mən bir də deyirəm ki, mən çox xoşbaxtam, bilirəm ki, atamın ruhu da bugün buradadır, bu zaldadır, bizləndir və çox şaddır. Bildiyimiz kimi, Lütfəli Abdullayev öz sənəti ilə nəinki teatr tarixində, ümumiyyətlə insanların yaddaşında bir iz buraxıb gedib. Yəni ki, o elə bir sənətkar idi ki, ən çətin anlarda onun bir dənə səsini, onun oxusunu eşidəndə insanların dodağı qaçırdı. Yəni ki, bu insan həm bir insan kimi, həm bir böyük sənətkar kimi insanlara ancaq gülüş və səmimiyyət gətirib. Ona görə də bugün onu anmaq, bugün onu bir daha yad eləmək hər bir teatr sevərinin, hər bir insanın borcudur. Lütfəli Abdullayev kimi aktyorlara çox böyük ehtiyac duyulur. Belə bir inkişaf tərəqqi dövründə, Azərbaycan mədəniyyətinin çəkləndiyi bu gözəl dövrdə Lütfəli Abdullayev kimi yaradıcı aktyorlara, sənətkarlara böyük ehtiyac duyulur və onu xatırlamaq, onları gənc nəsillərdə aşılamaq onun yaradıcılığını hər bir mədəniyyətimizin borcudur, mədəniyyət işçilərinin borcudur və biz də o baxımdan onu xatırlayırıq bir daha bir gözəl bir insan kimi, gözəl bir aktyor kimi, eləcə də onun yaradıcılığını gənc nəsillərə çatdırmaq üçün ki, onlar da bu ruhda böyüsünlər. Tədbir bədii hissə ilə davam etdirilib. Sonda Lütfəli Abdullayevin qızı Gülnarə Abdullayevanın ikinci ömür adlı sənədli filmi nümayiş olunub. Gülgəz Salamova, Rəsul Rəhimov, Kanal İS Xəbər.